Salam Azərbaycan, mən Maksud Mahmudov bir vacib məqamlardan birinə toxunmaq istəyirəm. Bir neçə gündür bizim Azərbaycan telekanalizasiya yayımlarında bu şərəfsiz beqeyrət binamız Əli Həsənov barədə məlumatlar gedir ki, artıq ona qarşı cinayət işi qaldırılıb və onun Türkiyədən Azərbaycana gətirilməsi barədə Türkiyə prokurorluğuna göstəriş verir. Ortaya sual çıxır. Ay mənim gözəl xalqım. Bizim hansı bir telefon mağazinlərinə mi və yaxud Kanetə mi və yaxud Banya mı 1000 manat borcumuz olanda o dəqiqə bizə stop qoyurlar ki, Azərbaycandan kənara çıxmaq olmaz. Yenə deyirəm, ortaya bir sual çıxır. Bunu yola salanlar bilmirdilər ki, bu quldurdu, bu Azərbaycanı yiyib talayan şərəfsizlərdən biridir. Bunu niyə qoyurdular getməyə? Ya bu məmurlar, bu nazirlər, bu buna şərait yaradanlar kimə nağıl danışırlar? Kimə? Ay, öcə 27-28 ildir postlarda oturub nağıllar danışdınız, bəsdir də. Bu quldur, bu şərəfsiz köpək olub. Bilmirdiniz ki, Azərbaycanı bu Sərbistan kimi diz çöktürür. Niyə bıraxırdınız geçsin Türkiyə? O elə gülməli danışsa gətirəcəklər. İndi də gətirmək üçün axtarış veriblər ki, bu gəlsin. Kimə danışırsınız nağıl? Bəsdirin dayı. Gəlin mən sizə bu şərəfsizin, bu bığı belə, balaca Hitlerin bütün cinayətlərindən, onun ailəsinin cinayətlərindən danışın. Hamı bilir ki, buna ilk öncə bu jurnalistlərin tikilən, Səlyan küçəsində tikilən binalarda bunun yeyintiləri olub, bu haqsız yerə evlər satıb, vabşı orada az jurnalistlərə ev verib. Ya bu bilinmirdi ki, bu şərəfsizin əlinin altında burada o dövrlərdə addelni saytlar var, addelni mətbuatlar var ki, sırf bunu işləyir. Ancaq bunun əlinin altının tulalarına evlər paylanır. Birini faktı mən deyəcəm. Elə Eynullah Fətullayevin adı bir sürücüsü. Jurnalist olmayan o binadan ona ev verdilər. Mən faktla deyirəm. Bunu qoyduq qırağa. Gəlin bunun ailə biznesindən. Bunun yoldaşı bilir ki, Sona Vəliyeva. Sona Vəliyeva, səhv eləmirəmsə, Kaspiya qəzetlər şirkətinin böyüyüdür. Səhv eləmirəmsə, 2017 və yaxud 2018-ci ildə onun adı böyük qalmaqallarda hallanırdı. Hətta onun bir işçisi vardı, Tural Məmmədov. Ağır cinayətlərdə, ya 10 il iş verdilər o bədbəxtə, ya 14 il iş verdilər. Ağır cinayətlərdə məhkəməsi olanda Tural Məmmədov, deməli, həmin o Kaspiyanın bu məktəblər təhsilə aid bir şirkəti vardı. 1 milyon 400 minə yaxın yeyinti var idi da. Ya orada yıxdılar bu Tural'ın üstünə. Tural durum məhkəmədə danışırdı ki, mənə o 300 min pul satıb, həmin bu Sona Vəliyeva, bu Hitlerin şərəfsiz oğraşın, beqeyrətin həyat yoldaşı buna qol çəkdirib ki, ya buradan bu kağızı qol çəkib, gəlsən 600 minə mi, ya 550 minə mi yaxın pulu sən götürmüsən. Bu da işin üstünə açandan sonra bunu aparıb qeyri-qanunlu bunun göstərişiylə 14 gün, bu bizim olan şeydir, da bantizmdə saxlayıblar, döyüb eləyiblər ki, boynuva al, ginəm, bu deyibə kişi bu qədər götürməmişəm də 300 min pul götürmüşəm. Bunun evlərini, maşınlarını aldılar, başqa-başqa adamların adına keçirdilər. Bu amma gəlib həmin pul götürülən yerə çatmadı. Sona Vəliyeva, o vaxt səhv eləmirəmsə, Araz FM, 103.fm, Sputnik Azərbaycan, bunlarda həmişə, bunlar telekanallarla, bunlar mətbuatla dolanıblar da. Ortaya söz çıxır. Görən bu işləyən dövrdə Azərbaycanın bugünkü prezidenti İlham Əliyev bilmirdi ki, onun ətrafında olan bütün nazirlər şərəfsiz uğraşlardır. Güya bilmirdi, indi ayıldı. Güya bilmirdi ki, bu deyir kərtənkiliyə zəhər verən var. Ha. Elə bu Ramiz Mehdi qoca uğraşa zəhər verənlərdən biri belə Əli Həsənov idi. Güya bilmirdi ki, ilk dəfə Avropa gedən mühacirlərin anabacılarını söydürən bu oğraş idi. Mənim də anam bacımı söylər, mən cavabını verirsəm də. Buradan hamıya söylüdürürdü. Oradan da onlar söylürdü İlhamı da. Yaxşı at özünə qamçı döydürməz. Çağır edin yanıqı, dedin ki, ay oğraş, ay binamız, niyə söylüdürürsən ki, mənim dədəmi, nənəmi söylürlər. Deməli, söylürsün, razını olub, sənin ailə üzvlərini söylsünlər də. Bu da qaldı bir qırağa. Mən faktlarla bəzi şeyləri danışmaq istəyirəm. Hər şey mən faktlarla ortaya açıqlayacağam. 2014-cü il FETÖ söhbəti başladı, möhkəm.
Amerika'da yaşayan Türk əsilli Gülənə ən sadiq sağ əli gizli yola Fərrux Taban Bakıya gəlir. Gizli yolla ha. Onu kim qarşılayır? Prosta maraqlıdır. Əli Həsənov, sən o uğraş. Aeroportdan, VIP-dən gətirirsən, harda görüş keçirirsən, sən o uğraş, sən beləyirən. Oğlun Şamxal Həsənov həmin vaxtı Xəzər TV-də işləyirdi, hər ora qoymuşdular Xəzər TV-də. Xəzər TV-nin də səhv beləməsi Hüseyn adında bir türk idi, onun qurulandan biri. Həmin o da FETÖ-çuların bir üzvündən biri idi. Gizli görüş 2014-də mi ya 2013-də mi Xəzər TV-də keçirilir. Və görüş keçirilən vaxtı həmin o Fərrux Tabana deyilir ki, Fərrux Tabana. Qaroçu, bura özümüzündür bu Tirvinada. Bunun böyüdür prezident aparatında idarə ilə şöbə müdürlərindən biridir. Fakt istəyirsən, mən bir-bir faktları göstərəcəm, bir-bir şəkilləri göstərəcəm. Bu sənin Sona Vəliyeva, həyat yoldaşın. Deyəcəksən ki, şəkildir də, hardansa götürüb. Ola bilər. Şəkildir. Bu sənin oğlun Şamxal, həmin dövrdən bu yaxınlara kimi Xəzər TV-nin böyüyü. Bu da ola bilər. Hə, indi gəlin. Oğlumun FETÖ-çularla görüşdüyü məkanlar. Oğlumun FETÖ-çularla Bakıda o at sürülən yerdə çəkdiyi şəkillər. Bunlar hamısı faktardır, bunlar yalan deyil. Görən ortaya bir sual çıxır. Bizim mübariz mənsubu şərlədilər, dedilər ki, FETÖ-çudur. Azərbaycanda bu boyda prezident aparatının şöbə müdürü, bütün mətbuata nəzarətin böyüyü. Sən demə burada Fərrux Tabanı, bu Fərrux Tabanı da neçə illərdir Türkiyə dövləti axtarır, FETÖ-çuların başçısıdır. Burada Əli Həsənov gizlicə gizlicə Xəzər televiziyasında oğlunun iştirakı ilə görüş verdirir və orada nə danışıqlar olur? Oğlu Əli Həsənov, həmin Fərrux Tabak və o vaxtları Xəzər TV-nin yaradıcısı Hüseyn. Bir dənə ay Allah Hüseyn olur, Türk əsilli, Türk Hüseyn nə danışılırdı? Niyə onu tutub içəri qoymurlar? Bugünkü gün sən Türkiyədə əməliyyat olunuz desin ürəyinlə. Heç sağ durmayasın əməliyyat üstü olunan. Ay Azərbaycanı çöktürən. Qoy mənim danışığımı yoxlasınlar. Nə yalan deyirəmsə hər bir sözə cavab verirəm. Şəkillər var da. Qoy oradan Türkiyə başqanı Erdoğan bilsin ki, Mübariz Mənsimov yox, ən böyük FETÖ-çuya dəstək olan Əli Həsənovdur. Ən böyük şərəfsiz, yenə deyirəm, kərtənkələ, qoca mazeli sormadı dəyişikdir, seyirsən, kərtənkəyə zəhər verən həmin bu şərəfsiz Əli Həsənovdur. Və ən sonda, hamı bilir ki, bunun o vaxtları paket verdiyi jurnalistlər var idi, sayt rəhbərləri var idi. Bunu hamı bilir ki, o vaxt bu belə idi də, Rafayfoğlu, mən bəzi şeyə qayıtmaq istəyirəm, bəlkə deyərsən mən, biraz yalan danışıram. Özvü müxalifətçi adlandırdım, ola bilər, vaxtikən müxalifətçi idi. Sonra oğlun güclü iqtidarçı və paket alanlardan biri. Deyərsən, nə olar, indi o vaxt mətbuatın böyüyü idi, çağırdı mənə, orden verdi. Gözəl, orden verdi, verdi. Bəs, Çexiyada otellərində dincəlməyinə nə deyirsən? Bu, həmin Şamxal Həsənovun Çexiyada olan otelləridir. Şamxal Həsənovun Avstriyada, Çexiyada, Almanyada silsilə otelləri var. Ona nə deyirsən? Onu da qoyduq qırağa. Siz öyrənmişsiniz ki, bu böyük vəzifə adamları, sizin baldızlarınız, qayınlarınız, hamısı ya nazir olsun, hamısı ya nazir mavin olsun. Bu insaba Sona Vəliyeva bazın hal-hazırda harda nazir mavinidir onun haqqında danışacaq. Əzizləyizlər, bax Azərbaycanın evini belə şərəfsizlər yıxır. İlham Əliyev, bunlar səni nə vaxta kimi ortaya qoyub kukla kimi oynadacaqlar. Çünki sən İlham Əliyev, sən yəqin bunlarla əli bir olmuşsan ki, ona görə bunlar səni saymırlar. Sən heç o xalqın tərəfində olmamısan. Xalqın tərəfində olsaydın, indi sənin başına Ramiz kimləri, bunu kimlər və bir çox
naziller, vurulup işten çıkılmış naziller, icra başları senin başına boyun asılmazdı. Sağ olun əziz izleyiciler. Yine artık bir söz işlettimse hamzdan üzr istəyirəm.